Salam, Can Azərbaycan proqramını izləyəcəksiniz. Azərbaycan! Azərbaycan! Proqramımızın qonağı ilə tanış olun. Həsənağa Bilaloğlu Sadıqov, Azərbaycan Respublikasının əməkdar artisti. Doğulduğu tarix 1950-ci il. Doğulduğu şəhər Səlyan. Aşıq Qurban Sadıqovun nəvəsi. Aşıq Bilal Sadıqovun oğlu Hacı Həsənağa Sadıqov. Azərbaycan sənətkarı, xalqımızın sənətkarı. Sənətkar, xoş gördük sizi. Necəsiz? Çox sağ olun, çox sağ olun. Minnətdaram sizə, çox sağ olun. Siz yaxşı olun. Biz çox yaxşıyıq. Siz yaxşı olun. Biz gələndə... Biz də yaxşı oluruq, valla. Siz yaxşı olanda biz də yaxşı oluruq. Niyə? Niyə? Çünki biz gələndə siz məşqlər eləyirdiniz, hazırlaşırdınız, qan tər içində idiniz və biz bu məşqi o qədər böyük həvəslə dinlədik ki. Birazdan tamaşaçılarımız da təbii ki, bu konsertin bəzi hissələrini izləyəcəklər. Yorulmuşsunuz deyəsən? Yox, yorulmamışam. Beni dinliyorsunuz sadece. Ben dinliyorum beni. İndi siz danışın. Necə de işler? İşler yaxşıdır. O dediniz ki, ben, biz gələndə siz qan tər içindeydiniz. Sənətdə gördük sizi. İfa eləməklərcə qulaq astıq. Amma ben bilmirdim siz gələcəksiniz. Doğru deyirəm ben. Amma benim işim həmişə elə bu qaydada olub. Mən həm işə mən sənətlə məşğul olmuşam. Biz bilərəkdən demədik sizə gəlməyimizi. Ancaq bələdçimizdən xahiş elədik ki, biz Səlyana gəlmişik, sizi mütləq görmək istəyirik. Proqramımızda görmək istəyirik, tamaşaçılarımıza tanıtmaq istəyirik sizi Türk dünyasına. Bələdçimiz bizə dedi ki, onsuz deli onun evində həmişə konsertdir. Hər zaman məşqlərdir. Konsertlərdə olmayanda evdə məşq eləyir. Nailə xanım, gedə elə məşqə düşəcək. Elə gəldik də düşdük. Döyüş deyil. Başla. Örgəşmişik, o mühidə örgəşmişik. Ondan başqa bizim işimiz yoxdur axı. Nə gözəl mühiddir. Sənətkar o mühiddə yaşamalıdır. Əsli sənətkar, özümə sənətkar demirəm. Amma əsli sənətkar o mühiddə olmalıdır. Əsli sənətkara gerek xalq sənətkar desin. Xalq da sizi sənətkar deyil. Tamaşaçılarımıza demək istəyirəm ki, Həsənağa Sadıqov milli zərb alətlərimizin çox, çox məharətli ifaçısıdır. Niyə çox deyirəm? Ona görə ki, Həsənağa Sadıqovu el arasında birinci orkestr adam adlandırırlar. Niyə görə? Çünki o bir alətdə deyil. Bir alətdə deyil. Mənim tanıdığım insanlar, tanıdığım ətraf sizi orkestr adam adlandırır. Niyə görə? 18 alətdə, xalq alətlərində belə məharətlə ifa etmək hər insanın, hər sənətkarın işi deyil. Xanım, o bir söz işlətdiniz, orkestr adam deyə. Bu orkestr adam öz-özündən əmələ gəlməyib. Bu orkestr adamı birinci kərəm rəhmətli Niyazi, bizim böyük sənətkarımız, dahi sənətkarımız, ölməz sənətkarımız. Dahi dirijorumuz. Bəli, dahi, o professor demirəm mən ona, mən ona əsli xalq artisti deyirəm. O filarmoniyada məni 12-11 yaşında görəndə gördü ki, mən, birinci mənim sənətim Qoşanağaranın adı dünmə idi. O da Səlyana məxsusdur.
İlk koşan ağara ile gelmişsiniz. Bəli, ilk koşan ağarada mən balaca 5 yaşım var idi. Mən bütün Şualan əhli tanıyırdı. Axırda onunla muğam çalırdım, nə çalırdım bunu hamı bilir. Koşan ağaranın yiyəsi Azərbaycanda. Heç instrumenti mən demirəm, yiyəsi oturub yanımızda. Nə xoş mənə. Koşan ağara çalanda babamsın onu ifa edirdim. O çünkü onun hareketleri var idi. Onun hareketlerin her koşan ağara ifa edilen ifa edilebilmezdi. Onun ayakları var idi. O marş edirdi. Diyanmak, başlamak, bahanda bilirdik ki neye göre bakır, nedir, nedir. Onu ben koşan ağaranı ben bunu defalarla demişim. Oynaya oynaya çalırdım. Ritim gedir. Ama özüm oynaya oynaya onun başına fırlana fırlana çalırdım. Özü de koşan ağaranı ben o cərgede otuzdurmurdu babam beni rahmetli. 2 metre karşıda eyleşirdim ben koşan ağaranı. Balet edirdiler. Balacaydı sen de. Balaca çıkıla, ellerim boboydu balacaydı ama koşan ağara benden korkurdu. Koşan ağara ben o vaxtdan danışıram ben. Həsən ağa müəllim, babanız ilk o çubuqları verdi küçük vaxtından sizə ki, yanımda ol yavaş yavaş, elə mi? Onun ritimini tuturdum ben. Birinci çubuqları o mənə buyurdu. Dedi ki, sən birinci koşan ağarada mənim ayağımda olan o nömrələri ifa edəcəksən. Mən də həm saz da salırdım, yaxşı səsim də var idi. Onda değişirdim onunla, okuyurdum onunla. Okuyan olmuşam, evvelim okuyan olum bunu. Çok adamlar da bilir. Benim elə öz yazdığım musiqi var. Sözler İlyas Tapdığındır, gözel şairimizin. Onu Bakı kətləri bilir. Sevgilim, sevgilim, ay sevgilim. Yazdığım məktubu cırıl deyirlər. Babı, musiqi, anla kızım Kerem. Okuyacağım bunu. Ha, güzel, özümün de ya muska balazalığından onu koştum. Güzel idi. Şimdi ondan sonra el oldu ki bu dileklerin sayı günü günden arttı. Günü günden arttı gördüm ha. Dileklər hamısı benimle tamasdadır. Dostluq eləyir benimle. Sözümə baxır. Mən biraz oxumağı saxladım. Oxumağı saxladım, başladım o aletlerle oxumağa. İfa eləmək. Bir var. Bağışlayın məni. Bir var aləti ifa eləyəsən. Bir var alətdə oxuyasan. Bax mən elə onu demək istəyirdim sizə. Sözünüzü kəsmirəm. Həyəcandan sizə istəyirəm ki sözünüzün yanında hə bilirsiniz necə? Siz həqiqətən ifa eləmirsiniz. Siz oxudursuz alətləri. Yəni biri var ki, qoşan ağarada çalırsan, bilirsən ki, adam qoşan ağarada ifa edir. Amma qoşan ağaranı oxudursuz. İstəyirəm ki, qoy tamaşaçılarımız görsün necə oxudursuz. Thank you.
oldu ki, başka aletlere de müraciət elədiniz. Adətən belə olur. Bir alətdə ifa eləyirsən və görürsən ki, artıq bu alətin mahir ifaçısısan. Sona qədər belə gedir. Daha başqa alətə müraciət olunmur. Tək-tək olur ki, müraciət eləyirlər. Həsən ağa hansı aləti götürüb, onun yiyəsi olub sonra qoyub yerə. Yiyəsi olmaq başqa şeydir. Gərək alət səndən qorxsun. O məndən qorxmasa onu yerə qoymazdım mən. O məndən qorxub ki, yerə qoymuşam. Amma mən sizə bir şey deyəcəm. Buyur. Yəni, bugün sizi, mən illərdir sizi izləyirəm və konsertlərinizi də çəkmişəm. Siz həmişə dövlət konsertlərində iştirak eləmişsiniz. Ancaq bugünkü sizi izlədiyim konsert deyəcəm mən buna, çünki böyük ifalarıydı. Bir şeyə əmin oldum, sizin də razı deyiləm bu fikrinizdə. Xeyr, alətləriniz sizi sevir, sizdən qorxmur. Sevir sizi. Bəli, düzdür. Sizdən ayrılmaq istəmir sizin alətləriniz. Əhsən, əhsən. Sizin ifanız belə ifadır. Nə gözəl söz dediniz, nə gözəl söz dediniz. Həqiqəti dedim. Həqiqi sevir, həqiqi sevir. Qoymur məni nəsə axtaram, nəsə belə sevir də, bir də görürsən ki, mənə köməkli edir. Mənimlə ol deyir. Bəli, mənimlə ol. Əhsən. Deyəcəm ki, bu ifanız da çox fərqlidir. Çünki saz kimi səslənmir. Bir orkestr kimi səslənmir. Bəli. Sazı da bu qaydada mən 50 ildir bu qaydada çalıram. Özünüz düşündünüz. Özüm düşündüm, bu qaydada düz 50 ildir çalıram. Onda hesab elə ikinci saz çalan yox idi. Saz çalan yox idi. İndi maşallah görürəm, məktəb açıblar, dərs deyirlər. Demək, xoşa gəlib ki, bu qaydaya keçiblər. O üslubda çalırlar. Bəli, o üslubda çalırlar. Var. Onu da deyim ki, tamaşaçılarımıza Mahirlər ansamblı elə ailə ansamblı kimi ailə ansamblıdır, deyil bəli, mi? Bəli, ansamblı. Balaca nəvəniz? Kötücəsi nə qədər var? Baba, ata, oğul, nəvə, nəticə, kötücə. Demək, bu əsli qandan danışırıqsa əsli qan babıdır. Amma bizdə örgətmək də yoxdur. Örgətmək də yoxdur. O balaca nəvəniz oynaya-oynaya çalırdı. O indidən duşa gəlir də. Hasan, mənə görürsən, vaxt veriləcək ki, mən də sözümü deyəcəm. Mən evin üstündə salırdım, deyil mi? Atam deyirdi, sən gel məktəbdə oxuy. Buna yiyəlik eləmə. Evin üstünə çıxırdım, padvalda salırdım. Məhəbbət, eşq. Eşq başqa şeydir. İstedadı verir Allah. İstedadı Allah verirsə, sən 50-50-yədir. Sənin ona qarşı çətinliyin, məhəbbətin, belə bu şeylər olmasa, o səninlə dostluq eləməz.
O sana yakın gelmez. O seni sevmez. Gerek sen onu sevesen ki istedatlı adamlardan gelir söhbet. O da seni sever. İnanmıyorum sizi sevmeyen olsun. Dileklerim olsun seviyor ben. Mecbur sevdirirsiniz. Senetiniz seviyor. Sen bu sözü bir afarzına demişti. O az da başka cür demişti. O demişti sen alete ele bakırsan ki deyirsen ki sen ihtiyarın yok diye beni sevmeyesen. Sen beni sevmelisin. O yok. O beni sevir. İnsanlar sizi sevir. Sağ olsunlar. Ben de insanları göyde Allah aşağıda torpağımız ve benim mehbetim bunlara bağlıdır. İkinci gelir aile, devletimiz, güzel devletimiz var, sakit devletimiz var, yaxşı milletimiz var. Biz valla gerek öz qədrimizi bilək, bizi kimi, benim de az çok dünyanı ben fəth eləmişəm de bütün o yer olmasın ki ben orada olmayayım. Balaban ifanız çok yanıqlıydı. Ümumiyyətlə bütün aletlərdə elin elə bil ki adət ənənəsini yaşadırsınız. Amma balabanda elin adət ənənəsini yaşatmaqla bərabər o adət ənənə gözümüzün qabağından gedir. Elə bil ki o musiqini dinləyəndə bayaq mənim elə bil ki örpəkli qızlarımız, milli geyimdə, nə bilim dağlarımızda hər şey gözümün önündən getdi. Hətta bir ürəyim arada qıbar da etdi. Şəhidlərimiz də gözümün önündən getdi. O bütün sevincimizdən kədərimizə qədər gəldi. Dünənimizdən bugünümüzə qədər gəldi. O bilirsiniz nədən ibarətdir? O ondan ibarətdir ki, mən başqa barmaq, başqa yerin, başqa ölkənin diyarım səsi yoxdur məndə. Mən öz Azərbaycan millətimin səsi var məndə. Ona da biz deyirik milli. Çünki bir də görsən oxuyan oxuyur, bir də görsən ərəb boğazı vurdu. Ya nə boğazı vurdu? Ya olmaz. Təmiz Azərbaycan ləhcəsi mi deyim, barmağı da deyim. Təmiz mən ifa eləyəndə bir balaca notumu eşidən kimi bilirlər ki, mən Azərbaycanlıyam. Əsli o lazımdır, onu bildirmək lazımdır. Azərbaycanlığı bildirmək lazımdır. Və ona görə də balabanın səsini mən eşidəndə mən bütün Azərbaycan oldum. Çünki bağışlayın məni, bugünləri Nasrinin balabanı oldu. İndi sabah elə ola bilər ki, o tütəkdə mən elə bir şey çalaram ki, ifa eləyərəm, o balabanı yaddan çıxartmaz, ondan da bəzi üskün olar. Mən demişəm də, mənə çox suallar veriblər ki, hansı aləti yaxçal, ifa eləyirsən. Gələn onu mənə deməsinlər. Hansına Nasrinin məni ilə qabağa düşür, hansı qabağa düşür, onunla danışıram. Əhvalınıza bağlıdır yəni ki? Bəli, bəli, bəli.
Allah veren pay böyük olar əmmişə, kiçik olmaz. Onu qədrin bilmək lazımdır, istifadə eləmək lazımdır. Mən istəyirəm ki, dünyada yaşayan bütün Azərbaycanlılar indi bu balabanın səsini eşidəndə yenə də bütün bir Azərbaycan olsunlar. Bəli, və bəli. Və istəyirəm ki, bütün dünya türkləri bu balaban musiqisi ətrafında birləşsinlər. Alətlərimizin mahir ifaçısısınız, buna söz yox. Çox sevirik. Amma sizə belə bax... Belə də, belə elə də yox. Yox, yox, həqiqətən. Belə, yox, mən qabul eləmirəm. Mən bilirəm ki, siz çox təvazökar insansınız. Amma Həsən Ağanın adı gələndə biz ekran qarşısında sizin nəlbəki ifanızı daha çox gözləmişik. Bu alətlərdə ifa eləyən insanlar özlərinə görə ifa eləyirlər. Yaxşı mahir ifaçılarımız da var. Amma, çoxdur, çox. Amma Nəlbəkidə təksiniz. Necə düşündünüz bunu ki, siz Nəlbəkidə ifa edəyəsiniz? Onu inanmıram, baba desin sizə. Onu məncə siz özünüz düşünmüşsünüz. Heç kim deməyib onu mənə. Özüm düşünmüşəm, bir oturmuşam. İki dənə nəlbəki olub, çay olub qabağımda. Qarşımda çay olub, bir dənə ruçkanı, birini ona vurmuşam, birini ona, birini ona, birini. Sabada konserdim var. Birini ona görmüşəm, səs gəlir. Obusları da yığmışam. Söz gəlir, vurmuşam, qoltuğumu aparmışam, ifa eləmişəm. Belə yarandı. Elə də yarandı. Elə hesabdan gəlir də, hesabdan gəlirsən. Bir də görürsən ki, nəlbəki düzüllər qabağıma deyirlər, bundan bir şey ifa elə də. Görürsən ki, tonalizlər düz olmayanda da, o tonaliz düz olmaya, onun özünə qarşı əsər düzəldirəm. Özünə qarşı əsər düzəldirəm, buyur. Demək istəyirsiniz ki, yəni, seçmə deyil nəlbəkiləriniz. Hansı nəlbəkidə olsa ifa eləyə bilərsiniz? Yəni, qarşımdakı seçmələr var. Amma elə ola bilər ki, mən apararsam bir yerə, 20 dənə nəlbəki, 10 dənə, 15 dənə nəlbəki qoyarsınız, deyərsiniz ki, bir dənə ifa elə. Mən orada ixtiyarım yoxdur ki, deyəm ki, ifa eləyə bilmərəm. Mən orada elə eləyəcəm ki, tutacaq da, indi orada ola bilər, oxşayacaq, orada Afrikaya da oxşaya bilər, filan ölkəyə də oxşaya bilər, filan, çünki görməmişəm, tanışdırıram axı, amma nəsə yaranmalıdır, nəsə yaranmalıdır. Mütləqdir. Mütləq, mütləq, mütləq. Tamaşaçısı sizin üçün daha maraqlı olur. Yaponiyada konserdi qutarmışıq. Gəlib nazirin yoldaşı mənim çıxamı belə eləyib mənim ürəyimdən. Yer var əldən öpürlər, yer var belə təqdim olunur, yaxına gələ bilmir. Elə baş əyir çıxır gedir. Hər kəsin öz adət-ənənəsi var da, bəli, qanunları bəli. Var hər ölkənin. Türkiyədə məsələn, etirama görə, hörmətə görə əldən öpürlər. Türk konsertləriniz necə keçib?
Yaxşı, yaxşı, nə danışırsınız? Ən çox alqışlarla, yəqin. Ooo, əvvəla onları mən çox istəyirəm. Onların yaxşı sənətkarları var, yaxşı insanları var, yaxşı möminləri var, yaxşı aqsaqqallıqları var, yaxşı böyük-kiçiklikləri var. Nə xoşa gələn söz desin, nə xoşa gələn abır, qismət, izzət desin, hamısı bu Türk dünyasında var. Mənim onlara böyük uğurlar arzulayıram, onlara can sağlığı arzulayıram, onlara nə deyim, onlara mənim canım da qurbandır. Allah onlara can sağlığı, uzun ömür versin. Azərbaycan! Azərbaycan! Həsən ağa müəllim, bəzən sənətkarlar elə olurlar ki, özlərinə qapanırlar, bir tərəfə çəkilirlər, heç sənətlə məşğul olmaq istəmirlər bir müddət. Olubmu belə anlarınız? Yox, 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 onu eləyə bilmərəm. Düzdür, olub evə girmişəm, yenə də sağımda da alət, solumda da alət, mən alətlərlə yatıram, iyi mi? Sağda da uşaqlar, solda da uşaqlar, hərəsinin də əlində bir alət. Bəli, bəli. Biz onsuz qala bilmərik. Bizim yeməyimiz, içməyimiz odur. O, onu mənim əlimdən al, o bağını belə çövrərsən, çövrməsin ki, qaldı da, o alətləri mənim əlimdən al, ölərəm mən. Yaşayabilmərəm. Estağfurullah, Allah sizə yüzünü ömür versin. Sənətə qarşı çox böyükdür, çox böyükdür. Göydə Allah, aşağıda torpaq, ailə, hesab elə sənətlə evlad mənsin eynidir. Sizin özünüzə qapanmağa ixtiyarınız yox. Yox, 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 yoxdur, yoxdur, olmaz, olmaz. Qapanmaq nədir? Müəllim, çox gözəl konsert proqramlarınız var həqiqətən, ancaq mən bir şeyə də fikir verirəm ki, siz bəzən proqramdan kənara çıxırsınız, necə, məşq edirsiniz, dinləyirik sizi, sonra ikinci dəfə improvizasiyalara keçirsiniz. Bəs mənim işim elə olur. Yəni ki, tam ifa elədiyiniz kimi ifa eləmirsiniz, improvizasiyalar başlayır. Bir də görürsən ki, məşq edirəm, ansambl, hamısı bir-birinə baxır, deyir, ay baba, ay çaldın hamını ya. Çaldığım yerdə fikir dəyişilir, başqa şey gəldi. Mən onu hissettim. Hə, orada yeri gəlir, məsələn, bir əsərdir, orada o qədər fikirlər qoyuram ara. O biləncim, muşqusuna bilir ki, mən nə eləyirəm, nə eləmirəm. Orada boş yerə getmir, boş yerə getmir. Orada siz yaxşı buyurdunuz, özdə bilirsiniz də, mənim birinci kərəmdir mən belə sizi kimi. Sənəti belə həddindən artıq duyan, hiss eləyən, bilən, qiymət verən mənə rast gəlir. Mən də onu deyim, mənə rast gəlir. Təşəkkür edirəm, sağ olun. Mən də musiqi məktəbini qutarmışam. Görürsən, mən bilmirəm ki, musiqini sevirəm, sevirəm. O bilmək, sevmək, duymaq o məktəbdən artıqdır. Bura, baba, dum, dum, bura, baba, dum, dum. Döyüş deyil. Başla. Ancaq fikir verirəm, ansamblınızda heç vaxt qız olmuyor. Qız evladınız var? Qız... Bir dənə nəvəm var. Ondan başqa qız yoxdur bu nəsə. Onu bayaqları gördüm, amma o yaman can atır musiqi çalmaq. Ölür, ölür. Olacaq, hiss elədim. İndi qardaşları yada qoysa da. İnşallah, niyə? Gözəl sənətkar olsa. Olsa, əlbəttə ki, əlbəttə ki, əlbəttə ki. Və Nəlbəki ilə də tütə
tütəyi ifa elədiniz. Bu tütəyin səsində də bir dəyişiklik hiss elədim. O məndə yeni tapıntı oldu. Qabaq o form tütəyi çalırdılar, amma o forma da çalmırdılar. Tütəydə çoban bayatı, çoban göstərəndə ancaq tütəyi, zil tütəyi çalırdılar. Elə biz öyrənmişik ki, tütəy səsi gələndə sürülər gəlir. Elə sürülər gəlir, bəli. Amma indi yox. Yəni, tütəydə yeni tapıntıdır. Mən demirəm ki, mən tütəyi hamıdan yaxşı çalıram. Yox, o tütəyin səsinin 50% buradan gəlir. Siz bunu çala-çala o yeniliyi gətirirsiniz, elə mi? Bəli, bu ürəyim gətirir bu. Ürəyim gətirir. Toylarımızın yaraşığı, qədim toyların, zurna, qədim toyların, çadır toylarının yaraşığı. Bəli, qoşa zurna. Qoşa zurnada, məsələn, elə şeylər salınırdı ki, köklər düz olmayanda da o zurna dəmkeş piliyirdi, ona düz gətirirdi. Mən zurnanı dəmkeşi attım o tərəfə, mən onu məsələn qarmanla ifa elədim. Yəni, o düz olmalıdır. Həm də stili dəyişdirdim, stili. Biraz o xoşa gələn stil oldu. Oynaq elədinizmi? Daha oynaq. Oynaq elədim, gözəl elədim, cəmaatın sübüqünə düşdü. Xoşu gəldi, düt çalındı. Hər pərdələr öz yerində. Bir var, dananani nanani nay, dananani danan day, day nay nanay nay, nay nay nay. Qonşu qız budur. Qonşu qız elə ola bilməz axı. Dananani danadi day, dananani danadi dan. Baba çağca barmağı var orada. Onu o zurnanın şotuna dəmkeş zurna piliyirdi. Orada da xaric də olanda onun piliyirdi, o xaricdəkin üstünü örtürdü. Onu mən açdım. Açdım, indi də cəmaat maşallah artım da gedir. Saat yaxşı, məndən də yaxşı çalırlar zurna. Hər kəs artıq belə çalmağa başlayır. Hə, baba, bu yol çalmağa. Saz çalanlar da həmçinin. Oynayanların sayı artır. 50 ildir mən bu sazı bu yolda çaldım. Axır ki, gəlib çıxdılar bu yola. Çünki xəlq nə istəyir, gərək onu verəsən də. Sual verəcəm sizə. Barmağınızdakı bu üzüyü illərdir çıxartmırsınız. Onu haradan almışsınız? Bağışlayıblar mı sizi? Mən Məkkədən Salavatullahın barmağına taxdığı üzüydəndir bu. Burada 10 dənə qaş var. Burada nəzər saxlamaq var. İnanırsınız nəzərə? Mən Allaha necə yana inanmayayım? Ağzım nədir inanmasın? Mənim böyük itaətim varımdır, böyük, böyük. Mən elə düz gözü 5 yaşından mən vurğunam mən. Allahın adı gələndə bədənim əsir. Üzük? Üzük də da mənim canımdır da barmağımdan çıxmaz. Bu barmaq, bu üzük təmiz olmalıdır, təmiz qalmalıdır. Gör bu nə qədər güclü bir şeydir ki, bu
mühür olmayan da bunu koyup namaz kıla bilirsin. Bu, bunun kıymeti yoktur. Uğur getirir size. O olduğunca bunun kıymeti yoktur. Tehran'da bir milyoner utanmam demeye. Ne verdi, ben vermedim. Hatta bir tane maşın verdiler, buna ben vermedim. Biz öyleydi, size hayır, çok yarar. Yok, vermem. Sizin talisman. Parmağımda olan da, on parmağım onu da danışır benimle. Maşallah. Sirrinizi vermeyin. Yok, aramayacağım. Divin canı şişededir, sizin sirriniz parmağınızda. Bəli, bəli. Allah parmaklarınızı var etsin. Çok sağ olun. Siz elə bilirsiniz ki, ben bunu Mekke'de hansı dükkandan, haradansa almışam, hayır. Bunu mənə orada tanımadığım bir ərəb, bunu mənə bağışlayıb. Bağışlayıb, özə parmağımı tutup salıb parmağıma, əlində kürəyimə vurup çıxıb gedib o tarafa. Ona görə də uğurludur. Onu görə, özə tanımamışam ha. Bir də görmədim o ərəb. İfanız düşündürür, ifanız ruh verir, ifanız gol götürüp oynadır. Arada nese de deyir. İfanız danışır, aha, aha. İfanız yaşadır. Çok sağ olun. Sənətkar budur. Sağ olun, çok sağ olun. Xalqınızın qəlbinde her an yaşayacak sənətkarsınız. Çok sağ olun. Bundan sonraki hayatınızda da size uğurlar diliyorum. Hayatınız sağlıklı, alkışlı geçsin. 100 yaşınız halkınızla, bak bu zərb aletleriyle beraber özünüz ile konsert verəsiz, tamaşaçılarınız da alkışlarla sizi təbrik etsin. Onu Allah bilər, onu Allah bilər. İnşallah. Hamıza can sağlığı ben de arzu edirəm. Siz zahmetinizi halal edin. Halal ne değil mi? Evet, çok sağ olun. Evvela benim borcumdur ki, bu senet bana özüme göre verilmiyor. Bunu ben yakin bilirim. Bu seneti Allah bana verirse o xalq size kismetti. Allah size göre verir. Ben onu sizinle paylaşmalıyam, size göstermeliyim, sizi yaşatmalıyam. Tek o benim deyir o. Özümü çok hoşbəxt sayıram ki, sizin kimi bir sənətkarla üz-üzə oturdum. Məni düşündürən sualları sizə verdim. Onlara ürəyimi rahatlayacaq cavablar aldım. Alabildiniz bir balaca. Aldım. Bəzi cavablarınızı uşaq səmimliyinə verdiniz. Amma aldım. Təşəkkür edirəm sizə və çox sağ olun ki, varsınız. Sağ olun.